Bakıda Dünya Antidoping Agentliyinin Təsisçilər Şurasının və İcraiyyə Komitəsinin iclasları işinə başlayıb. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Dünya Antidoping Agentliyinin Prezidenti Craig Reedy, Baş Direktoru Olivier Nigli, eləcə də digər rəsmilər iştirak edir. Toplantıda ötən ilin hesabatları dinlənilir, eyni zamanda 2019-cu ilin noyabrında Polşada keçiriləcək İdmanda Doping Dünya Konferansına Prezident və Vitse-Prezident vəzifələrinə seçim qaydaları müzakirə olunacaq. Şura üzvlərinin əsas diqqət yetirdikləri məsələlər Dünya Antidoping Məcəlləsinə və beynəlxalq standartlara riayət edilməsidir. İlk dəfə təsisçilər komitəsinin və ekzekutiv komitəsinin VADA-nın Dünya Antidoping Agentliyinin böyük konferansının yığıncağı Azərbaycanda, Bakıda keçirilir. Bizim üçün bu çox önəmli, çox vacib bir hadisədir. Ona görə ki, bu onu göstərir ki, Dünya Antidoping Agentliyi bizim tərəfimizdən qısa bir müddətdə Azərbaycanda aparılan antidoping sayəsində işlərdən tam razıdır və onları yüksək qiymətləndirir. Ona görə də ölkəyə belə bir yüksək etimad göstərilibdir. Bizim əsas məqsədimiz ilk öncə atletlərin arasında fair play deyilən, yəni ki, ədalətli oyunlardır və ona görə də biz belə düşünürük ki, bu konferansın həmin bu prosesə onun rolu çox böyük olacaq.